Salam əziz oxucular, bugün mən sizə 9 may qələbə günü haqqında məlumat vermək istəyirəm. Azərbaycan xalqının 2-ci Dünya Müharibəsində göstərdiyi qəhrəmanlıq nümunələri haqqında çoxlu sayda şiirlər, kitablar yazılmış, bədii və sənətli filmlər çəkilmiş, qəhrəmanların şərəfinə abidələr ucaldılmış, onların adları əbədləşdirilmişdir. Müharibədə Azərbaycanın 600 mindən çox oğul və qızının amansız düşmənlə döyüşlərdə göstərdikləri misilsiz şücaət və igidlik, arxa cəbhədə çalışanların isə əmək rəşadəti dillər əzbəridir və bugünkü nəsillər üçün daim örnək olaraq qalacaqdır. Artıq 76 ildir ki, 9 may faşizm üzərində qələbə günü təntənəli surətdə qeyd olunur. Bu qələbə heç də asan başa gəlməyib. Yüzlərlə, minlərlə həmvətənlərimiz Azərbaycanın mərd övladları bu qələbə naminə canlarından, qanlarından keçiblər. Onlar doğma Azərbaycanın hüdudlarından çox-çox uzaqlarda mərdliklə, hünərlə vuruşaraq, həm də doğma Azərbaycan torpağını qoruyublar. 170 mindən çox Azərbaycanlının orden və medallarla təltif edilməsi, 130 nəfər həm yerlimizin isə Sovet İttifaqı qəhrəmanı adına layiq görülməsi buna əyani subutdur. Müharibəyə yollanan 650 min Azərbaycan vətəndaşının 420 mini geri qayıtmayıb. Göstərdikləri misilsiz şücaətin müqabilində 43 Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. 30 nəfər isə Şöhrət Ordeninin hər üst dərəcəsi ilə təltif edilib. 2 dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanov, Sovet İttifaqı qəhrəmanları İsrafil Məmmədov, Aslan Vəzirov, Adil Quliyev, Ziya Binyadov, Gəray Əsadov, Məlik Məhərəmov, Mehdi Hüseynzadə, General Mahmud Əbilov, Akim Abbasov, Tərlan Əliyarbəyov, Hac Baba Zeynalov və başqaları öz şücaətləri ilə Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazılıb. Bugün öz həyatımıza görə borclu olduğumuz bəşəriyyətin xilası naminə göstərdikləri misilsiz hünərləri qəhrəmanlıq salnaməsinə əbədi yazılmış igid oğulların və qızların adları yaddaşımızdan silinməz və bizləri, bugün yaşayan insanları daim vətən qarşısında borcumuzu unutmamağa çağırır. Ulu Öndər Heydər Əliyev müharibə veteranlarının xidmətlərini çox yüksək qiymətləndirərək deyirdi: "Veteranlar bizim qızıl fondumuzdur. Onlar hər cür qayğıya və hörmətə layiqdirlər. Azərbaycanın bütün ictimaiyyəti, bütün Azərbaycan xalqı bilməlidir ki, 2-ci Dünya Müharibəsinin, Böyük Vətən Müharibəsinin veteranları bizim ən əziz, ən möhtəbər insanlarımızdır. Onlara qayğı göstərmək, hörmət etmək, onların bütün problemlərini həll etmək bizim dövlətimizin və hər bir dövlət orqanının, hər bir namuslu Azərbaycan vətəndaşının borcudur. Sevindirici haldır ki, ümummilli liderin bu siyasi kursu onun layiqli varisi Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyev Böyük Vətən Müharibəsi veteranlarına yüksək diqqət və qayğı ilə yanaşır. Onların sosial müdafiəsinin gücləndirilməsi istiqamətində ardıcıl addımlar atır. Bütün bunlar Azərbaycanın keçdiyi şərəfli yola yüksək hörmətin təzahürü kimi xalqımız və müharibə veteranları tərəfindən də alqışlanır."